Amerika Birləşmiş Ştatları prezidenti Barack Obamanın IŞİD qruplaşmasına qarşı mübarizənin Asad olmadığı etirafı məğlubiyyət kimi qələmə verilir. Anti-IŞİD koalisiyasının qalib gələ bilməməsi Birləşmiş Ştatlarda dövlət nümayəndələri arasında fikir ayrılığı yaradıb. Obamanın IŞİD siyasətini tənqid edənlər də tapılıb, tərəfini tutanlar da. Amerika Birləşmiş Ştatları Senatının Silahlı Qüvvələr Komitəsi Prezident Barack Obamanın IŞİD silahlılarına qarşı mübarizə strategiyasını tənqid edib. Komitənin sədri John McCain bildirib ki, Amerika hökumətinin IŞİD-ə qarşı mübarizə strategiyasının uğurlu olacağına dair heç bir göstərici əsas yoxdur. Əgər Amerika müharibədə qalib gəlmirsə, deməli, məğlub olur. Əlimizdə olan bu vasitələr məqsəd və hədəfimizi icra etməyə kifayət etmir. Bu isə o deməkdir ki, biz qalib gəlmirik və nəticə etibarilə məğlub oluruq. Prezident hava məkanında üstün olduğumuzu bildirir. Lakin bizim havada hərəkətimiz məhduddur. Yerüstü mübarizədə isə kəşfiyyat xidmətinin zəif olması ucubatından IŞİD mülki insanlar arasında gizləndikdə tamamilə təsirsiz olur. İclasda çıxış edən ölkənin müdafiə naziri Ashton Carter isə Obamanın mübarizə siyasətini müdafiə edib. O, gələcəkdə IŞİD-ə qarşı yeni mübarizə metodunun tətbiq olunacağı barədə ismarıc verib. Biz hazırda bu yanaşma tərzini təhlil edirik. Ramadinin ələ keçməsindən sonra bu strategiyanı müzakirə etməyə başlamışıq. Strategiya doğrudur, lakin onun icra olunma tərzini daha da möhkəmləndirmək olar və biz bunu edəcəyik. Qalmaqala səbəb isə Amerika hərbi rəhbərliyinin 2 il ərzində 40 minə yaxın əskəri ixtisara salmasıdır. İxtisara düşənlər arasında eyni zamanda 17 min mülki xidmətçi də var. Belə olan halda 2017-ci ildə Amerika ordusunun əskəri say tərkibi 450 minə qədər azalacaq. 2012-ci ildə İraq və Əfqanistanda yaşanan münaqişələr fonunda Amerika Birləşmiş Ştatları ordusunda 570 min nəfər xidmət göstərirdi. Bir qədər əvvəl isə Birləşmiş Ştatlar prezidenti Barack Obama IŞİD-ə qarşı mübarizənin asan olmadığını etiraf etmişdi.